Əlisa Nicat. Dünya fəlsəfi irsindən yarpaqlar. Bir neçə söz. 1982-ci ildə Gənclik Nəşriyyatının çap etdiyi Tarixin Sübh Çağı kitabı yəqin ki, oxucuların yadındadır. Həmin kitabda Azərbaycan dilində ilk dəfə 20-yə qədər qədim filosofun həyatı və dünya görüşü haqqında məlumat verilib. Onların fikirlərindən nümunələr çap olunmuşdur. Kitabın maraqla qarşılanması məni həmin təşəbbüsü daha geniş şəkildə həyata keçirməyə, mətbuatımız tarixində ilk dəfə fəlsəfə üzrə biblioqrafik lüğət nəşr etdirməyə ruhlandırdı. Gərgin axtarış və əməkdən sonra həm mütəxəssislər, həm də geniş oxucu kütlələri üçün nəzərdə tutulmuş Dünya fəlsəfi irsindən yarpaqlar kitabı meydana gəldi. Məlumdur ki, insan ilk dəfə şeylərin təbiəti və hadisələrin səbəbi barədə düşünəndə fəlsəfə elminin də tarixi başlayıb. Bu elm qədim olduğu qədər də mürəkkəb və ziddiyyətli bir inkişaf yolu keçib. Çünki hər mütəfəkkir varlığı özünə məxsus şəkildə dərk edir. Buna görə də 2500 illik fəlsəfə tarixində saysız məktəblər, cərəyanlar meydana gəlmiş, neçə fəlsəfi sistemlər yaranmışdı. Bir-birini tamamlayan, çox vaxt isə tamam inkar edən bu fəlsəfi məktəblərin nəhəng nümayəndələrinin zəkası, tarix boyu həqiqəti axtaranların, varlığın mənasını dərk etmək istəyənlərin yolunu işıqlandırıb, çətində, darda onların qolundan tutmuşdu. Azərbaycan oxucuları həmin dühaların həyat yolu və dünya görüşü ilə demək olar ki, tanış deyirlər. Və ümumiyyətlə bizdə fəlsəfi ədəbiyyat yox dərəcəsindədir. İllər boyu zorla beyinlərə yeridilən sönük dərsliklərdən Platon və ya Epikür, Vico və ya Bergson, Çağdayev və Danilevski haqqında nə öyrənə bilərdik? Bunlarsız isə insanlığın ən yaxşı oğullarının gələ-gələ nələr düşündüyünü bilmək, ölməzlik adlanan mənəvi ruhu aləmlərin tam mənzərəsini seyr etmək qeyri-mümkündür. Kitab yazılarkən nə və hansı prinsiplər əsas götürülmüşdü? Adından göründüyü kimi, ilk növbədə əlbəttə dünya fəlsəfi məktəblərinin bütün rəngarəngliyi ilə əks etdirilməsi nəzərdə tutulmuşdur. Oxucular qədim Şərq, Yunan, Roma, Hind, Çin və Qərbi Avropada yaranmış fəlsəfi sistemlərin ən görkəmli nümayəndələri ilə tanış olacaqlar. Bu mütəfəkkirlərin fikirləri çox vaxt müxtəlif ideologiyalara xidmət etdiyindən, kitab həm də bir növ dünyanın hazırki siyasi mənzərəsini əks etdirəcəkdir. Başqa sözlə, bu kitabda dünyanın hazırki siyasi platformalarının ideologiyasının əsasını qoyanlar və onların ardıcıllarından bəhs olunacaqdır. İstər materialist, İstərsə də idealist filosofların dünya görüşü şərh edilərkən, əsasən onların həyat fəlsəfəsi, siyasi və sosial baxışları nəzərə çatdırılır. Burada məntiq və başqa sırf fəlsəfi kateqoriyalardan söhbət açılmır. Çünki bunları populyar dildə izah eləmək demək olar ki, çox çətindir. Geniş oxucu kütlələri üçün nəzərdə tutulmuş kitabda və bəlkə də buna ehtiyac yoxdur. Aydındır ki, hər hansı din qədim, güclü və geniş yayılmış dünya görüşüdür. Milyonlarla insanın beyninə dərindən nüfuz eləmək üçün həm də qüdrətli ideoloq lazımdır. Adları və fikirləri kitaba daxil edilən Zərdüş, Budda, Məhəmməd kimi şəxsiyyətlərin bu sahədə necə qüdrət sahibi olduqlarına əmin olmaq üçün çox da zəhmət çəkmək lazım deyil. Bəs nümunələr hansı prinsip əsasında seçilmişdi? Həmin fikirlər kontekstdən, necə deyərlər, öz orqanizmindən ayrılarkən mənasını dəyişmirmi? Müəllifi haqqında yanlış rəy yaratmır ki? Qətiyyən yox. Çünki əvvələn müəllifin məhfurəsi üçün ən xarakterik parçalar seçilmiş. İkincisi, Schopenhauer, Taine, Spencer, Nietzsche, Le Bon kimi mütəfəkkirlərin hər hansı əsərindən hər hansı parça seçilsə, mütləq müəllifinin dünya görüşünü əks etdirəcəkdir. Bəşəriyyətin ən böyük zəkaları 1000 illər ərzində nə düşünüblər? Həyata, insana, tarixə necə qiymət veriblər? Bizə məlum olmayıb. Bugün biz Belinski və Gertsen, Spinoza və Axundovla yanaşı Schopenhauer və Kierkegaard,
Jaspers və Berdiyevin fikirləri ilə də tanış ola bilirik. Əlbəttə, həmin filosofların hazırda çap olunan qalın cildlərinin yanında bizim təşəbbüs çox kiçik görünəcək. Amma həqiqətlərin böyüklüyü onların həcmi ilə ölçülmür. Ola bilsin bu kiçik təşəbbüs çoxlarını ətrafa və ətrafda baş verən hadisələrə yeni gözlə baxmağa məcbur eləsin. Əlisa Nicat. Qədim Şərq. Zərdüşt. Eramızdan əvvəl 7-6-cı əsrlər. Budda, Konfutsi, Lao Tzu ilə bir vaxtda eramızdan əvvəl 7-6-cı əsrlərdə Cənubi Azərbaycanda Zərdüş adlı bir müdrik də yaşamış. Dünyaya yeni din bəxş etmişdir. Zərdüş 10 il mağarada yaşadıktan sonra vətəni Midiyada öz fikirlərini, öz dini dünya görüşünü yaya bilməyib, güya Hörmüzün məsləhəti ilə səyahətə çıxır. Lakin heç yerdə özünə tərəfdar tapa bilməyib, nəhayət Bakteriya, indiki Əfqanistanın şimalındakı Paktiya vilayəti ölkəsinə gəlir. Burada çoxlu sınaq və imtahanlardan çıxıb əziyyətlər çəkir. Axırda qalib gəlir. Ölkənin hökmdarı Köyköştamps onun dilini qəbul edir. Təbii ki, onun ardınca bütün ölkə, nəhayət İran və Midiyada atəşpərəst olur. Atəşpərəstlik və ya zərdüştilik adlanan bu yeni dinin əsasları güya öküz dərilərinə yazılmış və Avesta adlanmışdı. Sonralar həmin kitab itib batmış, ərəblərin işğalından sonra Hindistana köçən qədim parslar onun Pəhləvi dilinə tərcüməsinin parçalarını qoruyub saxlamışlar. Zərdüştə görə kainat iki qüvvənin, xeyir Allahı Hörmüzlə, şər Allahı Əhrimənin hökmü ilə idarə olunur. Biri işıq Allahı, o biri zülmət Allahıdır. Hörmüz dünya yarananda bütün xeyirxah canlıları və onların xeyirxah əməllərini yaradıb. Əhrimən isə əksinə Hörmüz istini, xeyirli bitkiləri, çəmənlikləri, çayları yaradıb. Əhrimən isə ölümü, yırtıcı heyvanları, zəhərli böcəkləri, tufanı, soyuğu, xəstəlikləri. Güya bu iki qüdrətli yaradıcı arasında mübarizə uzun çəkir və ən nihayət xeyir Allahı və onun pərilərinin qələbəsi ilə bitir. Lakin Əhrimən də tam məğlub olmur. Zaman-zaman öz bəd əməlləri ilə insanlara xətər yetirir. Zərdüş əkinçi əməyini, oturaq maldarlığı mədh eləyir. Güclü hakimiyyətə arxalanan siyasi birliyə tərəfdar çıxır. Zərdüş çoxallahlılığı rədd edib, Hörmüzə arxalanan təkallahlılığı təbliğ etmişdir. Budda, eramızdan əvvəl 6-cı əsr. Hindistan yarımadası qədimlərdən bəri üç tərəfdən okeanla, şimaldan isə keçilməz dağlar və cəngəlliklərlə əhatə olunub. Bu da yarımadada yaşayan əhalinin min illər boyu heç bir xarici təsirə məruz qalmadan öz mənəvi aləmi ilə yaşamasına şərait yaratmışdı. Makedoniyalı İskəndər miladdan qabaq 4-cü əsrin 30-cu illərində Hindistanı fəth eləyəndə hətta parlaq ellinizm sivilizasiyası belə Hind xalqının dünya görüşünü dəyişə bilmədi. Çünki Hind xalqının zəkasında artıq bir çox dini fəlsəfi dünya görüşləri dərin kök salmışdı. Bu dünya görüşlərinin ən çox yayılanı Buddizm idi. Rəvayətə görə Buddizmin banisi miladdan qabaq 6-cı əsrdə Hindistanın şimalında Himalay dağları ətəyində doğulub yaşamış Gautama Sakya Munidir. O kiçik Sakya ölkəsinin şahzadəsi olub. Uşaq ikən anası ölmüş, atası ikinci dəfə evlənsə də Gautama öz şəxsi sarayında qayğısız böyüyüb boya başa çatmışdı. Ancaq gənc yaşındaykən bir gün təsadüfən rast gəldiyi qoca, xəstə, ölüm səhnəsi və nəhayət yoxsul Brəhmən onun dünya görüşünü büsbütün dəyişir. Sərvət, cah-cəlal içində yaşayan gənc Gautama görür ki, dünyada ağır xəstəliklər varmış, istirablı qocalıq varmış və nəhayət çarəsiz ölüm varmış. O dərk eləyir ki, dünyanın firavanlığı ötəri və təsadüfi imiş. Yoxsul Brəhmən isə ona bütün bunlardan xilas olmağın yolunu göstərir. Uzun düşüncələrdən sonra
Gautama 26 yaşında ikən təzə doğulan oğlunu, gözəl, sevimli qadınını və gələcək taxt-tacını atıb tərk-i dünya olur. Gecə yarısı xəlvəti saraydan çıxıb kimsəsiz bir yerə çəkilir. Həmin gündən üzünü göyə tutub oturur. Aylarla, illərlə əzab-əziyyət dolu asket həyatı keçirir. Nəhayət bir gün çəkdiyi əzab-əziyyətlər müqabilində mükafatlandırılır. Gautamanın zəkasına işıq düşür və o həyatın ilahi müqəddəs hikmətini dərk edir. Gautama dönüb Budda, yəni nurlanmış, işıqlanmış, dərk etmiş olur. Bundan sonra onun çoxlu şagirdləri, ardıcılları, müridləri yaranır və onlar Buddizmi qonşu Çin, Seylon, Nepal, Tibet, Yaponiya və Cənubi-Şərqi Asiya ölkələrinə yayılır. Buddizmə görə həyatda iki şey var: səbəb və nəticə. Nəticə istirabdır. Səbəb isə həyat sevinclərinə, dünya nemətlərinə bağlılıqdır. İnsanın borcu, vəzifəsi istirabdan xilas olmaqdır. Buna nail olmaq üçün naz-nemətdən, sərvət və hakimiyyətdən əl çəkmək, ümumiyyətlə ürəyi hər cür mənfi emosiyalardan, paxıllıqdan, xəbislikdən, kin-kudurətdən, mərdiməzarlıqdan, yalançılıqdan, ikiyüzlülükdən, xəbərçilikdən təmizləmək lazımdır. Bütün bunlara nail olan kəs hökmən əzabsız, istirabsız, dərdsiz, qəmsiz yaşayacaq. Buddizmin əsas kanonları şagirdləri ilə müsahibə şəklində yazılmış 3 kitabda toplanmışdı. Vinaya Pitaka, Sutta Pitaka, Abhidhamma Pitaka. Birinci kitab özünü necə aparmaq, necə yaşamaq qaydası barədədir. İkinci kitabda nəsihət və pritçalar toplanıb. Üçüncü isə Hind fəlsəfəsi problemlərindən bəhs edir. Hər üç kitab qədim Pali dilində yazılmışdı. Bu əsərlər dünyanın əksər dillərinə tərcümə olunub, dəfələrlə nəşr olunmuşdu. Rəvayətə görə Budda 40 illik peyğəmbərlikdən sonra saysız hesabsız şagirdlərinin və zəvvarların məhəbbəti əhatəsində 80 yaşında vəfat edib. Müəyyən pessimizminə və tərki dünyalığına baxmayaraq, insanı mənəvi saflığı çağırdığı üçün Buddizm başqa dini fəlsəfi görüşlərə nisbətən daha çox yayılmışdı. Budda ölümdən sonra ilahiləşdirilmiş, Hindistanda və Şərqi Asiya ölkələrində onun şərəfinə minlərlə məbədlər tikilmiş, yüzlərlə monumental heykəli yaradılmışdı. Keçən əsrin ikinci yarısından sonra Buddizm xüsusilə intişar tapmış, onun həyatına və dini fəlsəfi traktatlarına onlarla, yüzlərlə tədqiqat və şərhlər yazılmışdı. Təsadüfi deyil ki, 25 əsr bundan əvvəl böyük Hind müdrikinin öz şagirdinə müraciətlə dediyi sözlər indi də məna gücünü və emosional qüdrətini itirməyib. Fikirləri. Ananda özünə çıraq ol. Özün özünə istinadgah, özün özünə sığınacaq ol. Nəşi odu sönəndə, nifrət odu sönəndə, təkəbbür odu sönəndə ürəkdə ilahi dinclik bərqərar olur. Doğulmaq istirab, qocalıq istirab, xəstəlik istirab, ölüm istirab, xoşuna gəlməyənlə evlənmək istirab, xoşladığından ayrılmaq istirab, arzuladığını almamaq istirab, bir sözlə varlığa bağlılıq istirabdır. İstirabları öldürməyin həqiqi yolu budur. Düz görmək, doğru düşünmək, düz danışmaq, düz hərəkət etmək, düz yaşamaq, düz çalışmaq, diqqətini düz toplamaq və fikrini düz cəmləşdirmək. Qadın təbiətən bilikli olur. Kişi kitablardan öyrənir. Payız buludları kimi boş yerə güruldamağın nə mənası? Böyük şəxsiyyət nəyi bəyənib, nəyi bəyənmədiyini heç zaman bildirməz. Bülbül və tutuquşu öz günahları ucbatından qəfəsə düşür. Leylək isə əsirlik nə olduğunu bilməz. Susmaq firavanlığın açarıdır. Böyük çaydan keçməkdən, səndən güclü adamla düşmənçilikdən və qara cəmaatla mübahisədən qorx.
Böyük zəka sahibləri üç şeydən birinin qurbanı olurlar. Ya ehtiyac içində yaşayır, ya gənc ikən ölür, ya da dünyadan sonsuz köçürlər. İnsan nə qədər dərinliklərə varırsa, bir o qədər öz gözündə kiçilir və bir o qədər də Allaha yaxınlaşır. Sənə bilik verəni üzünə təriflə. Dostları, qohumları daldada. Arvadı gəncliyi ötəndən sonra. Oğlunu isə heç vaxt. İki şeydən biri labüddür. Ya sən dövləti tərk edəcəksən, ya dövlət səni. Xərclənməyən dövlət ata evində oturub sahibini gözləyən qız kimidir. Alov metalları birləşdirir. Məqsəd birliyi heyvanları və quşları. Qorxu və tamah axmaqları. Bircə baxış isə ləyaqətləri birləşdirmək üçün kifayətdir. Tamahkara pulla qalib gəl. Axmağa hiylə ilə. Ağıllıya doğruluqla. Lao Tzu, eramızdan əvvəl 6-cı əsr. Qədim Çin fəlsəfəsinin ən qüdrətli nümayəndəsi Lao Tzu'dur. Onun bioqrafiyasından yalnız bu məlumdur ki, filosof eramızdan əvvəl 6-cı əsrdə yaşamış, arxivaris işləmişdi. Rəvayətlərin birində deyilir ki, güya anası onu bətnində 81 il gəzdirmişdi. Güya doğulanda onun qızıl üzü, ağappaq saçları varmış. Buna görə də ona Lao Tzu, yəni qoca uşaq adını qoymuşlar. Güya bir dəfə Konfutsi ilə görüşmüş və öz müdrikliyi ilə məşhur filosofu heyrətdə qoymuşdu. Rəvayətə görə Lao 200 ilə qədər yaşamış, ömrünün axırında tərk-i dünya olub qərbə tərəf getmişdi. Sərhəddən keçəndə bütün əsərlərini sərhəd nəzarətçisinə tapşırıb və hamısının yandırılmasını xahiş eləmişdi. Lao dünya görüşü Dao və De haqqında elmin əsasları adlı kitabda toplanmışdır. Bəzi alimlərin fikrincə, bu kitab eramızdan əvvəl 4-cü əsrdə bir çox filosofun fikirləri əsasında sözsüz ki, Lao Tzu'nun da tərtib edilmişdi. Əsərin dili çox yığcam, qəliz və çətin anlaşılandı. Onu hər cür yozmaq, şərh eləmək mümkündür. Lao Tzu'ya görə dünyada şərti olaraq Dao adlanan ümumi bir başlanğıc, bir əsas var. Daosizm termini də buradan yaranmışdı. Dao bütün şeylərin əsasında durur, əbədidir, heç zaman dəyişmir. Hər yana və hər şeyə nüfuz edir. Onu şərti və məcazi olaraq yol kimi də təsəvvür eləmək olar. Vahid, zəruri, bütün varlığın keçib getdiyi yoldur. Daha sadə desək, Dao bir növ təbiət və cəmiyyəti, insan davranışını və düşüncəsini tənzim və idarə edən qanun deməkdir. Daosizm ilə Konfutsi fəlsəfəsi bir-birinin əksinədir. Daosizm hər yerdə və hər şeydə təbiiliyi, təbii qanunları əsas götürür. Lao Tzu və onun böyük ardıcılları olan Yan Zhu, Zhuang Tzu, Le Tzu'ya görə insanların borcu həmin təbii qanunları dərk edib onların ardınca getməkdir. Ziddiyyətlərin qırılmaz bağlılığı Daosizmin əsas kanunlarından biridir. Lao Tzu'ya görə xeyirsiz şər yoxdur. Çirkinlik olmasa gözəllik, alçaqlıq olmasa yüksəklik yoxdur. Filosofa görə ziddiyyətlər bir-birinə qayıdır və ya çevrilir. Ey bədbəxtlik, xoşbəxtliyin əsası sənsən. Ey xoşbəxtlik, bədbəxtliyin əsası sənsən. Lao Tzu iddia edirdi ki, hər hansı inkişaf qapalı dairə şəklində baş verir və bütün dəyişikliklər nəhayətsiz dərəcədə təkrar olunur. Lao Tzu mədəniyyətin, sivilizasiyanın əleyhinə idi. Onun fikrincə, mədəniyyət qeyri-təbii olduğu üçün mənfi rol oynayır. O iddia edirdi ki, dövlətin başçısı müdrik adam olmalıdır. Filosof yazır, qanunlar və qərarlar nə qədər çox nəşr olunursa, oğru və quldur bir o qədər çox olacaqdır. Böyük müdrik Lao Tzu'nun istər mütərəqqi, istərsə də mürtəcə fikirləri dünya fəlsəfi fikir tarixində dərin iz buraxmış və böyük fəlsəfə məktəbinə çevrilmişdir. Fikirlərindən nümunələr.
Əgər əşyalar qiymətləndirilməsə, yəni heç kim sərvət yığmağa can atmasa, oğru da olmaz. Müdrik hökmdar humanist olub, xalqın təbii həyatını pozmur. Adamlar alimliyə başlayanda ikiyüzlülük meydana gəlir. Dövlətin içində hərc-mərclik başlananda sədaqətli nökərlər meydana çıxır. Kim adamları tanıyırsa, arifdir. Özünü tanıyırsa, ağıllıdır. Adamlara qalib gəlirsə, güclüdür. Özünə qalib gəlirsə, qüdrətlidir. Biliyi çoxdursa, dövlətlidir. İnadkarsa, iradəsi var. Təbiətini dəyişmirsə, uzun ömürlüdür. Ölüb unudulmayıbsa, ölməzdir. Kim kamilsə, körpə uşağa bənzəyir. İlanlar və zəhərli həşəratlar ona toxunmur. Vəhşi quşlar onu caynağına alıb aparmır. Onun sümükləri yumşaq, əzələləri zəifdir. O çox həssasdır. Bütün günü qışqırır, ancaq səsi batmır. İnsan doğulanda zərif və zəif, öləndə isə bərk və möhkəm olur. Bütün bitkilər və canlılar da beləcə. Bərklik və möhkəmlik məhv olmağın, zəiflik və zəriflik isə həyatın başlanğıcıdır. Doğru sözlər gözəl olmur. Gözəl sözlərə etibar eləmək olmaz. Xeyirxah yaxşı danışa bilməz. Yaxşı danışan xeyirxah ola bilməz. Bilən sübut eləməz. Su dünyada ən yumşaq və zəif şeydir. Amma bərk və möhkəm şeyləri dağıtmaqda tayı bərabəri yoxdur. Konfutsi, eramızdan əvvəl 6-cı əsr. Onun əsl adı Kung Fu Tsızıdır. Kung Fu müəllim, kun deməkdir. O gəncliyində çinovnik olmuş. Sonra istefaya çıxıb müəllimliyə başlamışdır. Rəvayətə görə onun biliyini görüb qədim kəlamları öyrənmək istəyənlər hər yandan onun yanına axıb gəlmişlər. Dövlətli şagirdlərinin köməyi ilə o Çuzhou sülaləsinin paytaxtı olan Loyan şəhərinə gəlib bir müddət burada qədim hökmdarların tarixini öyrənmişdi. Sonra siyasi fəaliyyətə başlamış. Lu knyazlığında şəhər hakimi vəzifəsində işləmişdi. O, bir ildə şəhəri nümunəvi vəziyyətə gətirir. Lakin qonşu şəhərlərin hakimlərinin paxıllığı nəticəsində filosof özünü təhqir olunmuş hesab edib vətənini tərk edir. 12 il Çinin yaxın uzaq əyalətlərini gəzir. Hakimlərin çoxu tərəfindən hörmətlə qarşılansa da, filosof artıq heç yerdə xidmətə girmir. Nəhayət 68 yaşında nüfuzlu şagirdlərin təsiri ilə doğma şəhərinə qayıdır. Ömrünün qalan illərini şagirdləri ilə bərabər elmi məşğuliyyətə həsr edir. Konfutsi eramızdan əvvəl 479-cu ildə 72 yaşında vəfat edir. Rəvayətə görə onun 3000-dən artıq şagirdi varmış. Konfutsinin kəlamları ölümündən sonra şagirdləri tərəfindən Düşüncələr və aforizmlər kitabında toplanmışdı. Alimin fəlsəfi sistemi sonrakı Çin hakim təbəqələrinin ideologiyasına xidmət etdiyinə görə az qala ölkənin hər şəhərində onun şərəfinə məbədlər yaradılmışdı. Konfutsinin diqqət mərkəzində insan, onun ailə və cəmiyyətdəki mövqeyi durur. Yaxşı oğul, pis oğul, yaxşı ata, pis ata, yaxşı təbə, pis təbə, yaxşı hökmdar, pis hökmdar, onun etik norma kimi təhlil etmək istədiyi məsələlər bunlar idi. Konfutsi əlbəttə bu cəhətlərin yaxşılarının tərəfdarı idi. O buna nail olmaq üçün müəyyən davranış norması təklif eləmişdi. Həmin normalar bunlardır: səmimiyyət, sədaqət, hörmət, təvəzzükarlıq, mülayimlik, güzəşt və s. Eyni zamanda o bu keyfiyyətləri müəyyən hədd daxilində arzulamışdı. Əks təqdirdə hörmət qorxaqlığa, cəsarət azğınlığa, doğruçuluq tündməcazlığa çevrilə bilərdi. Konfutsi demişdi: alicənab adam üçün borc var, alçaq adam üçün isə gəlir. Bununla belə, onun adamlardan ən çox tələb etdiyi keyfiyyət humanizmdir. Filosofa görə humanizm bütün yaxşı cəhətlərin məcmusudur. Oğlun ataya hörməti, qardaşın qardaşa məhəbbəti
humanizmin köküdür. Oğullar ataya qulaq asmalı. Valideynlər də övladlarla iltifatlı olmalıdırlar. Konfutsinin fəlsəfəsi son nəticədə hakim siniflərin ağalığına xidmət etmişdir. Bu fikri Konfutsinin aşağıdakı sözləri təsdiq edir. Hardakı hökümdar hökümdardır, təbə təbəədir. Hardakı ata atadır, oğul oğuldur. Deməli, orada qayda qanun, əmin amanlıq var. Konfutsiyə görə hökümdarların vəzifəsi adamları qorxutmaq deyil, onları şüurlu surətdə mənəvi təmizliyə sövq etməkdir. Bu fikir o dövrlərdə çox böyük mütərəqqi rol oynamışdı. Çünki həmin fikir o dövrün hakimlərinin amansızlığına qarşı çevrilmişdi. Buradan aydın olur ki, Konfutsi ümumən mövcud qayda qanunun dəyişilməzliyini təsdiq edib, uzaq keçmişin sosial münasibətlərini ideallaşdırmışdı. Nəticədə bu ideologiya hakim təbəqələrin mənafeyinə xidmət etdiyinə görə, miladdan əvvəl 2-ci əsrdə Xan sülaləsinin hökümdarları onu dövlət ideologiyasına çevirmişlər. 2000 il ərzində Çin hökümdarları ildə 2 dəfə Konfutsinin məbədinə gəlib, onun heykəli qarşısında düz çökmüşlər. Konfutsinin kəlamlarından: Təklikdə öz günahını düşün. Cəmiyyət içində özgələrinin günahını unut. İnsan əsrini aydın dərk edəndə, onda əhval-ruhiyyə sabitləşir. Əhval-ruhiyyə sabitləşəndə ürəkdə dinclik qərar tutur. Ürəkdə dinclik olanda insan öz işini həyata keçirməyə qadir olur. Adamların qəlbindəkiləri bilmək, təbiəti dərk etməkdən çətindir. İnsan qəlbi dağlardan və çaylardan təhlükəlidir. Təbiətin yaz və payız vaxtı var. Qışı, yayı var. Səhəri, axşamı var. İnsan sifəti isə bilinməzdir. Hisslər çox dərinlərdə gizlənib. Üzdən xeyirxah görünən alçaqlar da var. İstedadlı adamlar var ki, zahirən heç nədir. Hövsələsiz, ancaq fərasətli adamlar olur. Üzdən qətiyyətli, daxilən əzvaylar var. Üzdən qətiyyətsiz görünən, daxilən qeyizli də olur. Görürsən, borc naminə özünü qurban verməyə hazır olanlar məqam gələndə dəhşətlə geri çəkilirlər. Adamları tanımaq üçün sınamaq lazım gəlir. Müdrik adam, izin ver sənə uzun ömür arzulayım. İstəmirəm. Onda sənə bol dövlət arzulayım. İstəmirəm. Onda sənə çoxlu oğul arzulayıram. İstəmirəm. Bunlar üçün hamı əldən gedir. Bəs sən niyə yox deyirsən? Çoxlu oğul, çoxlu əzab əziyyət deməkdir. Var dövlət daim qayğı gətirəcək. Qocalanda hamı səni söyəcək. Yan Çuju, eramızdan əvvəl 440-360-cı illər. Qədim Çin filosofu. Vey çarlığında anadan olmuş. Öz adını daşıyan məşhur traktatın müəllifidir. Daosizmin ilk nümayəndələrindən biri olan Yan Çuju, Çin fəlsəfəsində yeganə gedanistdir. O, Konfutsiçilərin qatı əleyhidarlarından biri kimi, hətta mənəvi kamilliyə can atmağı belə rədd edir. Onun fikrincə, bu insanı həyat sevinclərindən məhrum edir. İnsanın öz hisslərinin ardınca gedib qəlbinin çağrışına qulaq asması, təbiətin qanunları ilə həmahəng olduğu üçün həm də ən ulu mənəviyyatdır. Yan Çuju əcdadların kultu əleyhinə çıxmış, fövqəlbəşər qüvvələri rədd eləmişdir. Hələ o dövrdə şəxsiyyət azadlığını tələb eləmişdir. Fikirlərindən nümunələr. Keçmişlərdə ölənlərə qaydanlar deyərmişlər. Ölənlər qaydanlarsa, diriləri səyahətə çıxanlar adlandırmaq olar. Biri yoxsullaşdı, o biri varlandı. Yoxsullaşan ehtiyac əlindən az yaşadı. Varlı isə gözü götürməyənlərin əlindən bəlaya düşdü. Belə çıxır ki, nə yoxsul olmaq, nə də varlanmaq lazımdır. Bəs nə lazımdır? Həyata sevinmək, qayğılarla özünü üzməmək. Belə olanda nə yoxsullaşmaq olar, nə varlanmaq.
Sin hökmdarı öz müttəfiqləri ilə birgə Veyd çarlığına hücum etməyə hazırlaşırdı. Bu zaman şahzadə Çu göyə baxıb gülməyə başladı.